3 sotun içində tam təmirli 125 kvadrat 4 otaqlı evimiz var satışda. Keçid edəyimizin həyətyanı sahəsi ilə tanış olaq. Gördüyünüz kimi çox gözəl bir həyətyanı sahəsi var. Təmir olunub, bağ hissəsi ayrılıb, həyətin işıqlandırılması, ehtiyat su çəni, gidrofonu. Evimiz 5 daş kürsülüdür, podvala giriş hissəsidir, kombi xətlər çəkilib. Belə bir həyətyanı sahəsinin görüntüsünü alaq sizlər üçün. Sağdan ara məsafəsi var, arxadan da var, həmçinin soldan da var. Daxil olarkən belə bir koridor qarşılayır bizi. Geniş koridordur, enli, geniş, hündür. Evin özünə hündür evdir. Sol tərəfdə evimizin geniş bir dənə qonaq otağı. Ölçülər həqiqətən də normaldır. Mətbəxin özü də elə geniş ölçüyə malikdir. Mebelinə qədər yığılıb. Burada evimizin bir dənə detsk otağıdır. 3-ün 3 yarıma. Burada evimizin 3-ün 4 yarıma 5 metrəyə ikinci yataq otağı və həmçinin eyni ölçüyə malik geniş bir üçüncü otaq, zal ilə birlikdə 4 otaqlı ev. Sanitar sanuzelimiz bir yerdə aksesuarlı. Qiymət 68 min manata çıxdı satışa, real alıcıya əlbəttə ki endirim olunar. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var.